Ve her oturana taksiye, deyirsiniz ki, gidə çay çaya, belə çıxır. Yo, vallahi, gözəlinizdə görəyəm. Sizin vəzifəniz sürü mən aparmaqda da elə bir ki, daha belə artıq şeylər lazım deyil ki, nəyə lazım? Yəni, yer də var, nə çay içməyə? Başa düşdüm, çox sağ olun. Lazım deyil. Yəni, çay içəsin, ödüyor başqa, enerji. Ayıb da, yəni işinizi görün, artıq problem olmasın heç birinizə, lazım deyil belə şeylər. Siz hər belə oturan qadınlara belə davransanız da, o da ayıb sizə, iki kişisiz, lazım deyil. Ona görə deyirdim ki, heç olmasa bir çay içəsin. Bəlkə bağlayan söhbətdə sizə dedim ki, ayıb da utanmırsınız siz belə şeylərlə. Hər oturan qadın taksi oturmasın bundan sonra demək ki. Razı olsun da bir çay içməyə. Necə dəfə demək lazımdır sizə? Mercedes markalı avtomaşına taksi variantı göstərirəm. Yeni Günəşli qəsəbəsində müştəri kimi bir xanım əyləşdi maşına. Yəni ona mənimlə istirahat etməyi təklif eləmişəm. Etdiyim hərəkətə görə peşmanam. Bütün Azərbaycan xalqından üzr istəyirəm.